Salam eləyəm qardaş. Bu kartla da yoxsa nağdıdır? Kartla da 6000 elə də qardaşım. 6000 elə. Hə, oldu, oldu. Çox sağ ol, çox sağ ol. Yəni səhər tezdən ancaq kart. Hələ cibimdə 5 manat pul yoxdur, benzinlə qutar. Mən nə sürəcəm? Salam eləyəm qardaş. Hara gedirik? Qarayevə, eləmi? Razindən Qarayevə. 1 manat 60 qəpik. 100 var. 6000 elə də qardaşım. 6000 elə gedək. Bura. Deməli qardaşım, 4 manat 90 qəpik. Çox sağ ol, var ol. 10 qəpik qaytarım, eləmi? Gedək yallah Qarayevə. Bax ona bax yenə qayıbar bax. Bu maska Quran haqqı hə. Taxtım hə, korona keçməyəcək. Vəsə, nə oldu indi? Nəfəs çatmır Allah, bütün saqqalım su olur. Arvad da deyir hardan gəlsin. Bir dilləndə deyiləm, neynirsən, işdə zaten nətə gedir. Vəsə da yuxum gələcək yolda. Deməli hara gedirik? Havalimanı. Ya Allah. Hara susan bacı oğlu, bax mavi SS-dən alarsan biletini. Düşəndə də bir 3-dən 5-dən bir şirinlik. Ölkədən çıxsan da baxma. Mahnı qoyum qədər. Ə bildim, mən ona 20 manatı verdim. Bə köçürmüşəm, baxın, nətər deyir sənə borcum var. Çox istəyirəm, qardaşım. Ə yox, bildim, o gün də fazil gəl deyək ki, bə sən 30 manat niyə vermirsən? Vermişəm də, bə bunu niyə qeyd eləmişsiniz ki? Ə Allah hamd olsun, Quran haqqı, bu iş deyil ha, Allah haqqı iş deyil. Bə 3 manatlıq yol geri ya, 1 manat şirkət, 1 manat benzin, 1 manatda mənə qal. Bu nədir, hələ olur ki, 2 manat 20 qəpə çıxardır, 2 manat 20 qəpə də verir. Hə, o da mənə qaldı, heç nə, havaya gedib gəl, loxam da lox. Qaqa, çox üzr istəyirəm, sən bu YouTube-da zatda o video çəkən döyüksən, iman olsun. Deyirəm da, deyirəm, Allah hamd olsun. Hə, baxırıq, cırılırıq gülməkdən, Qurana. O dramlar zatlar var, ailə zatlar. Hə, dəhşətdir. Arvatla oturub baxır, arvat deyir, sənsən, bax, sənsən, bax. Sənə, bir dənə o şey var, YouTube-da o gədə var, o cındır-cındır danışır, o. Rafinş, bax o Rafinş. Hə, o, mən onu videolarda görəm, deməli o günləri oturub sənə, belə, mən elə bildim, o Allah hamd olsun, pis adamdır, hə. Gördüm, yox, salib uşaqdır belə, fağır, yaxşı uşaqdır. Hələ 5 manatlıq yolu çıxartdı, 6 manat verdi, sağ olsun. Və prosta ki, o YouTube-da zatda gördüm, adam ağzına vura da, belə cındır-cındır danışır, belə özündən yekə-yekə danışır. Mən baxı qaqa, bu YouTube-da zatda nə qədər pul qazansız? Belə çox deyirəm, mən eşitmə görə Amerikada zatda camat villa, zat. İndi bizdə indi bilmirəm də, indi yarısı var mıydı olmaz? Hə qardaşım, indi mənə baxı, mən tutan o qızlar zatda çəkisi videoları zatda, mənə bax, onlarla şey olur, onları haradan tapırsın sən canı? Hə qardaşım, tutam ki, gəldim, indi mən çəkildim. İndi sən bana nə qədər verəsən? Əlixanla Talih zat, onlar nə qədər qazanır, bilmirsən? Çox olar, hə? Qazanırlar da, işləyirlər də. Sənin zatını, hə? Gəl, çıx belimə! Allahım da olsun, bir tər də, rebrar, Quranım da olsun. Sürə bilmirsən, sürə. Hə, mən də pul verib almışam da. Yəni, rüsumu deyirəm, rüsumu. Hə, gəlcəm bura, deyirəm, hə, bura. Hanı bu? Yox, bu nədir, 6000 elədi ki? Buna bak, götürmürük. Buna bak, buna bak. Çəsən, girdi 4 manat. Çinə pux. Bak, denə gəlmirsən, nəyə 6000 elirsən? Oradan bura boş-boşa baxsın. Saat da oldu 2. Vay, bu haradır bura? Nərmanov. Mən hala getməliyim evə, masazıra. Vay, dedəm, mənlə kim aparım ya? Əli boş gedin. Eşi, Allah, yallah, kim çıxar, çıxmasa 1 manatlıqla gedərik. Taksi, gecələr taksilərin rəqsi. Taksi.